Bakı Nəqliyyat Agentliyində aparılan yoxlama nəticəsində qurumda 7 milyon manatlıq yeyintinin olduğu iddia edilir. Yeniyavaz.com xəbər verir ki, bu barədə yenicək məlumat yayıb. Bildirilir ki, fəaliyyəti dövründə barəsində narazılıq və şikayətlərin Səngimədiyi planın sədri Vüsal Kərimliyə yoxa çıxarılmış iri həcmdə dövlət vəsaitinin geri qaytarılması üçün bir həftə vaxt verilib. Mətbuat orqanının yaydığı məlumatda qeyd edilir ki, qurumun büdcə vəsaitləri hesabına həyata keçirdiyi miqyaslı layihələrin icrası zamanı külli miqdarda mənimsəmələrə yol verilib. Bildirilir ki, yolların çəkilişi və təmiri çərçivəsində quraşdırılmalı olan və hərəkətin təhlükəsizliyini təmin etməli olan 5 kilometr uzunluğunda xüsusi metal məhəccərlərin çatışmazlığı aşkar olunub. Bundan başqa səkilərin kənarına düzülən bordu daşları isə sənədləşmədə planın özünə məxsus materialı kimi rəsmiləşdirilib. Həmçinin səkilərə döşənən tamit örtüyünün altına vurulmalı olan möhkəm beton təbəqənin də yalnız kağız üzərində mövcud olduğu üzə çıxıb. Bildirilir ki, ciddi qanunsuzluqlara görə Vüsal Kərimliyə gələn həftənin sonuna kimi vaxt verilib. Həmçinin mətbuatda binanın Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə birləşdirilməsinin nəzərdə tutulması ilə də bağlı məlumat yayılıb. Məsələ ilə bağlı Yeniyavaz.com-a açıqlama verən qurumun mətbuat katibi Mais Ağayev bildirib ki, yayılan məlumatlar əsassızdır, qeyri-ciddi və heç bir əsası olmayan yazıdır. Kiminsə yalan təxəyyülünün məhsuludur.